Bismillahirrahmanirrahim. Salam, əziz və dəyərli tələbələr. Hamınızı xoş gördük. Bizim bugünkü mövzumuz səmavi dinlərdən olan xristiyanlıq dini haqqında olacaqdır. Yəni biz bu vaxt ərzində sizlərə xristiyanlıq dininin tarixi, xristiyanların özlərinin belə deyək də özlərinə aid peyğəmbər hesab etdiyi Hazreti İsa Aleyhisselam'ın zuhuru vaxtı, dünyadaki vəziyyət və eyni zamanda Hazreti İsa Aleyhisselam'ın zuhuru barədə verilən xəbərlər haqqında çalışacaq ki, bu vaxt müddəti ərzində sizlərə məlumat verək. Xristianlıq və ya Məsihilik Hazreti Məhəmməddən əvvəl ilahi şəriət sahibini olan Hazreti İsa'nın ardıcılarına verilən addır və yaxud Hazreti İsa Aleyhisselamın ardıcılarının dinidir. İsa Aleyhisselam İslami mənbələrə görə Ululəzm peyğəmbərlərdən biridir. Eyni zamanda Quran-ı Kərimdə də Hazreti İsa Aleyhisselamın Ululəzm peyğəmbər olması haqqında məlumat vardır, ayələr vardır. O cümlədən Hazreti İbrahimin, Hazreti Musanın, Hazreti Məhəmmədin və Hazreti Nuhun da məhz Ululəzm peyğəmbər olması Quran-ı Kərimdə təsdiqlənmişdir. İslam dininin buyruqlarına əsasən müsəlmanlar həm o həzrətə, həm də digər peyğəmbərlərə, yəni Həzrəti Məhəmməd sallallahu və digər peyğəmbərlərə inanırlar. İslami mənbələrə görə Allah insanları hidayət etmək üçün 124 min peyğəmbər göndərmişdir. İslam etiqadına görə bu peyğəmbərlərdən hər hansı birini inkar etmək bəyənilmir, yəni Allah tərəfindən göndərilən hər hansı bir peyğəmbəri inkar etmək və yaxud da o peyğəmbərlərə göndərilən kitabları, suhufları inkar etmək o insanın belə deyək, kamil müsəlman olmadığını ortaya qoyan amillərdən, səbəblərdən biridir. Yəni Allahın sevib seçdiyi peyğəmbərlərdən birini inkar etmək, onların kitablarını inkar etmək bir növ insanı haqdan, yəni İslamdan uzaqlaşdıran amillərdən hesab olunur. Buna görə də biz müsəlmanlar Allahın buyruqlarına əsasən yeryüzünə göndərilən bütün peyğəmbərlərin haqq olduğunu qəbul edirik, onlara inanmaqdayıq. Quran-ı Kərimdə möminlərə xitabən belə buyurulur ki, yəhudilər və xaçpərəslər müsəlmanlara doğru yolu tapmaq üçün yəhudi, yaxud da xaçpərəst olun deyirlər. Ya rəsulum, sən de, biz batildən haqqa tapınan, haqq yolda olan İbrahim dinindəyik. Çünki o Allaha şərik qoşanlardan deyildir. Ayə də sübut edir ki, belə deyə, haqq olan din, yəni Allah qatında yeganə din İslam dinidir. Odur ki, hər bir şəxs Allahın buyruqlarına tabi olmalıdır, haqq yolu qəbul etməlidir, Allahın sevib seçərək göndərdiyi 124 min peyğəmbəri qəbul etməlidir, onlara göndərdiyi kitabları və suhufları da qəbul etməlidir ki, Allahın da buyurduğu kimi kamil bir mömin və yaxud da kamil bir müsəlman olsun. Eyni zamanda İslami mənbələrə əsasən Həzrəti İsa əleyhissalam hal-hazırda yaşayan peyğəmbərlərdən biridir. Yəni bildiyimiz kimi İdris əleyhissalam, İlyas əleyhissalam, Xızır əleyhissalam və İsa əleyhissalam yaşamaqdadırlar. Mən həmin peyğəmbərlərdən biri də dediyimiz kimi İsa əleyhissalamdır və İslami mənbələrə əsasən deyə bilərik ki, İsa əleyhissalam Həzrəti İmam Zaman əleyhissalamın zühur etdiyi vaxt imamdan sonra zühur edəcək, imamla birlikdə imamın arxasında duraraq namaz qılacaq və eyni zamanda imamla birlikdə din düşmənlərinə qarşı, haqqı inkar edənlərə qarşı mübarizə aparır və vahid haqq dövləti, yəni İslam dövlətinin qurulmasında yaxından iştirak edəcəkdir. Allah tərəfindən göndərilən bütün ilahi peyğəmbərlərə iman gətirmək, onların asmanı kitablarına etiqad bəsləmək İslam dininin əsaslarından biridir. Digər tərəfdən peyğəmbərlərə küfr etmək, dediyimiz kimi həmin insanı azğınlığa aparır. Bu etiqad İslam dinini yaxşı mənada digər səmavi dinlərdən fərqləndirən ən üstün xüsusiyyətlərdən biridir. Bu barədə müqəddəs kitabımız Quran-ı Kərimdə belə buyurulur. Ey iman gətirənlər, Allaha və Peyğəmbərinə, onun öz Peyğəmbərinə endirdiyi kitaba, yəni Qurana və ondan əvvəl nazil etdiyi kitablara iman gətirin. Allaha, onun mələklərinə, kitablarına, Peyğəmbərlərinə və axirət gününə inanmayan kəs şübhəsiz ki, haqdan,
uzak bir zəlalətə düşmüşdür. Bu bəyanla bütün müsəlmanlar ilahi peyğəmbərlərin hamısına iman gətirmişlər və onların aralarında heç bir fərq qoymamağa çağırılmışlar. Bununla əlaqədar olaraq Quran-ı Kərimin başqa bir ayəsində Allah Teala belə buyurur: Peyğəmbər Rəbbi tərəfindən nazil edilənə, Qurana inanmış və möminlər də iman gətirmişlər. Onların hamısı Allaha, onun mələklərinə, kitablarına və bütün peyğəmbərlərinə iman gətirərək dedilər: Biz onun peyğəmbərləri arasında fərq qoymuruq. Yəni Allahın hökmlərini eşitdik, anladıq və itaat etdik. Ey Rəbbimiz, bizi bağışla. Axır dönüşümüz məhz sənədir. Bu barədə Bəqərə surəsinin 136-cı və Ali İmran surəsinin 84-cü ayələrində də açıq-aşkar məlumat verilir, amma həqiqi yəhudi və məsihi o kəslərə deyilir ki, Həzrəti İsa və Musanın və ya Musaya iman gətirməkdən əlavə digər peyğəmbərlərə də iman gətirmiş olsunlar. Belə nəzərə çarpır ki, yəhudi və nəsrani dedikdə Quran-ı Kərim məhz həmin mənanı nəzərdə tutmuşdur. Amma haqq dində olan şəxslərin hamısı, o cümlədən peyğəmbərlər, həqiqi müsəlman kimi təqdim edilirlər. Yəni Allah tərəfindən sevib seçilən peyğəmbərlər istər peyğəmbərlikdən əvvəl olsun, istər də peyğəmbərlikdən sonra olsun, heç bir vaxt haqqdan üz döndərməmişlər, heç bir vaxt bütə istəyiş etməmişlər və Allaha şərik qoşmamışlar. Allah Bəqərə surəsində belə buyurur: Ey möminlər, yəhudi və xəsbərəslərin sizi öz dinlərinə dəvət etmələrinə cavab olaraq belə deyin: Biz Allaha, bizə nazil olana, Qurana, İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun övladına, əsl əsbat belə deyək, göndərilənlərə, Musaya və İsaya verilənlərə, Rəbbi tərəfindən bütün peyğəmbərlərə verilənlərə inanmışıq. Onların heç birini digərindən ayırmırıq. Biz ancaq ona təslim olanlarıq. Allah Ali İmran surəsində belə buyurur: Ya Rəsulum, söylə, biz Allaha, bizə nazil olana, yəni Qurana, İbrahimə, İsmailə, İshaqa, Yaqubə və onun oğullarına nazil edilənə, Rəbbi tərəfindən Musa və İsa və digər peyğəmbərlərə verilənlərə inandıq və onların heç birini bir-birindən ayırmırıq. Biz yalnız ona təslim olanlarıq. Qeyd etdiyimiz bu, kimi həqiqi yəhudi və məsihi o kəslərə deyilir ki, Həzrəti İsa'ya və Həzrəti Musa'ya iman gətirməkdən əlavə digər peyğəmbərlərə də iman gətirmiş olsunlar. Ayələrdən də məlum olur ki, yəhudi və məsihi dedikdə Quran-ı Kərim məhz həmin mənanı nəzərdə tutmuşdur. Eyni zamanda haqq dində olanların hamısı, o cümlədən peyğəmbərlər, həqiqi müsəlman kimi təqdim edilirlər. Bu barədə Quran-ı Kərim belə buyurur: İbrahim və İsmail dedilər: Ey Rəbbimiz, bizi sənə təslim olan kimsələr, nəslimizdən olan gələnləri də sənə təslim olan ümmət et. Bizə həcc əməllərimizi, ibadət qaydalarımızı göstər, tövbəmizi qəbul et. Həqiqətən sən tövbələri qəbul edənsən, mərhəmətlisən. Ya Rəsulum, özünü səfihləyə qoyanlardan başqa kim İbrahimin dinindən üst çevirər? Həqiqətən biz onu dünyada peyğəmbərlik və Kəbəni təmir etmək üçün seçdik. Şübhə yoxdur ki, o axirətdə də əməli salih olanlardandır. Rəbbi İbrahimə, mənə təslim ol dedikdə, o, aləmlərin Rəbbinə təslim oldum deyə cavab vermişdi. İbrahim nə yəhudi, nə xaçbələst idi. O, ancaq batildən haqqa dönən, haqqa tapınan bir müsəlman idi və müşriklərdən də deyildi. Şübhəsiz ki, insanların İbrahimə ən yaxın olanı, onun ardınca gedənlər, bu peyğəmbər, yəni Həzrəti Məhəmməd və ona iman gətirənlərdir. Allah möminlərin dostudur. Ya Rəsulum, yadına gətir o vaxtı ki, həvarilərə, İsanın, yəni 12 həvarisinə, mənə və peyğəmbərlərimə iman gətirin deyə əmr etmişdim. Onlar isə bizim sənə və peyğəmbərlərinə və yaxud da peyğəmbərinə itaatkar kəslər olacağımıza şahid ol deyə cavab vermişdilər. Əgər sənə, sənin təklifinə cavab verməsələr, bil ki, onlar öz nəfslərinə uymuşlar. Allahdan bir dəlil, hidayət olmayınca
öz nəfsinə uyandan, yəni Rəbbinə şərik qoşandan, küfr edəndən başqa haqq yolu daha çox azmış kim ola bilər? Allah zalim tayfanı doğru yola müvəffəq etməz. Onlara Quran oxunduğu zaman biz ona inandıq. Doğrudan da Rəbbimizdən nazil olmuş haqdır. Biz ondan əvvəl də müsəlman, tək Allahlı, Allahın vəhdaniyyətini qəbul edən, yalnız ona itaat və ibadət edən kəslər idik deyirlər. Qeyd etdiyimiz kimi, Hz. İsa əleyhissalamın da zühur etdiyi dövrdə vəziyyət tamam başqa idi. Yəni, hər bir peyğəmbər öz dövrünə, yəni belə deyə də, nazil olduğu dövrə, peyğəmbər seçildiyi dövrə əsasən Allah tərəfindən müəyyən möcüzələrlə göndərilir və Hz. İsa əleyhissalamın da dövrü qarşı bir dövr idi. Məhz Allah Taala həmin dövrə İsa əleyhissalamı peyğəmbər seçərək insanları haqqa dəvət etmək istəmişdir. Ulul-əzim və şəriət sahibi olan peyğəmbərlər həmişə elə bir dövrdə peyğəmbərliyə set satırlar ki, bəşər cəmiyyətləri müxtəlif cəhətlərdən azınlığa və tənəzzülə doğru geçsin, haqqın ayırt edilməsi mümkün olmasın. Yaxud elə bir vaxta seçilirdilər ki, əvvəlki şəriətlər dünyapərəst və mənfur şəxslərin sui-istifadələrinə məruz qalırdı. Onların dəxaləti nəticəsində azınlığa çəkilir və ilahi kitablar təhrif edilirdi. Hz. İsa əleyhissalam elə bir dövrdə peyğəmbərliyə seçilmişdi ki, həmin dövrdə bəşər cəmiyyətləri müxtəlif cəhətlərdən azınlığa və tənəzzülə, əvvəlki şəriətlər dünyapərəst və mənfur şəxslərin sui-istifadəsinə məruz qalmış, onların vasitəsilə ilahi kitablar təhrif edilmişdi. Belə ki, Hz. Musanın şəriəti iki cəhətdən təhrif və tənəzzülə məruz qalmışdı. Birincisi, Yahudi alimlərindən ibarət olan əhbarlar tərəfindən təhrif edilirdi. Yahudiliklə əlaqədar olaraq biz o bəhslərimizdə məlumatlar verərkən və qeyd etmişdik ki, özünü əhbar və rəhbana adlandıran Yahudi alimləri Həzrəti Musanın besətindən çox-çox sonralar Yahudilərin müqəddəs kitabını yazmağa başlamış və Allahın kitabına bir çox əlavələr etmişlər. Yəni, öz istədiklərini həmin kitablara yerləşdirmişlər. Kitablara deyəndə Tövrat yerləşdirmişlər. Bundan əlavə, Allahın kitabında ürəkləri istədiyi kimi yeniliklər etmişlər. Quran-ı Kərim bu həqiqəti dəfələrlə xatırladaraq belə buyurur. Yahudilərin bir qismi Tövratdakı sözlərin yerini dəyişib təhrif edir və dillərini əyərək dinə, yəni İslama, tənə vurma məqsədi ilə sənə qarşı, yəni Peyğəmbərə qarşı eşitdik və qəbul etmədik. Eşit, eşitməz olasan, yəni kar olasan və rainə, yəni bizim çobanımız deyirlər. Əgər onlar eşitdik və itaat etdik, eşit və bizə tərəf bax desəydilər, əlbəttə onlar üçün daha xeyirli və daha doğru olardı. Lakin Allah onları öz küfürləri uzvatından lənətə düşar etmişdi. Onların yalnız az bir hissəsi iman gətirmişdir. Başqa bir ayədə Allah təala belə buyurur, özlərinə zülm edənlər, onlara deyilən sözü başqası ilə dəyişdirdilər. Bizi bağışla mənasında işlədilən hiddə sözünə gülərək onu buğda mənasında olan hintə sözü ilə əvəz etdilər. Biz də o zalimlərə etdikləri haqsılığa görə göydən şiddətli əzab göndərdik. Başqa bir ayda Allah təala belə buyurur, ey möminlər, indi onların, yəni yahudilərin sizə inanacaqlarına ümid mi edirsiniz? Halbuki Musa dövründən onların içərisində elələri vardır ki, Allahın kəlamını, Tövratı dinləyib anladıqdan sonra onu bilə-bilə təhrif edirlər. Başqa bir ayədə isə Yahudi alimlərinin Tövratı dəyişməsi haqqında belə Allah Taala buyurur ki, vay o şəxslərin halına ki, öz əlləri ilə istədikləri kimi kitabı, yəni Tövratı yazıb, sonra onun müqabilində biraz pul almadan ötürü bu Allah tərəfindəndir deyirlər. Öz əlləri ilə təhrif olunmuş kitab yazılarına görə vay olsun onların halına, qazandıqları şey üçün vay onların halına. Yəni ayələrdən də bəlli olduğu kimi Hz. İsa əleyhissalamın zühur etdiyi dövrdə artıq vəziyyət tamam dəyişmişdi. Yəni Allahın buyruqları qalmışdı bir kənara. İnsanlar, yəni din alimləri özlərinə din alimi deyən şəxslər
Allah'ın hökmlərini qoymuşlar bir qırağa. Məhz o dövrün hakimlərinin istəyi əsasında Həzrət Musanın kitabını təhrif edirdilər. Onda həmin kitabı özlərindən əlavə, belə deyək işte, ayələr əlavə edirdilər və həmin ayələri hakimlərin fikirləri əsasında izah edirdilər, şərh edirdilər. Tək ki hakimlərin yanında hörmət məqamı, hörmət qazansınlar, məqam sahibi olsunlar. Bəs bunun müqabilində təbii ki gəlir əldə edirdilər, amma bunların o bu dünyadakı qazandıqları o dünyaları üçün cəhənnəm belə deyə tədarükündən başqa bir şey deyildir. Məhz Quran da bizə bunu çatdırır ki, məhz həmin dövrün acınacaqlı vəziyyətində olan insanları o dəhşətdən, o vəhşətdən xilas etmək üçün Allah Taala Həzrəti İsa'nı o dövrə peyğəmbər olaraq göndərir və onları haqq dinə dəvət edir. Quranın Yahudilər barəsində ifşa etdiyi digər bir gerçəklikdə onların Tövratda olan həqiqətləri izah etməsi və yalnız onun cüzi bir miqdarını aşkar etmələridir. Onlar yalnız əhbarların mənafeyi ilə uyğun gələn hissələri aşkar edirdilər. Quran-ı Kerim bu barədə açıq-aşkar belə buyurur. De ki, Musanın insanlara bir nur və hidayət yolu olaraq gətirdiyi kitabı, yəni Tövratı, kim nazil etmişdir? Kim onu vərəqlərə yazıb göstərir? Bir çoxunu da, siz onu vərəqlərə yazıb göstərir, bir çoxunu da izlədirsiniz. Yahudi alimlərinin bu kimi təhrifləri nəticəsində insaniyyətə böyük zərbə dəydi. Hidayət və nur mənbəyi olan kitab məhfumat və xurafatlarla dolduruldu. İlahi peyğəmbərlərə yaramaz, əxlaqsız və nalayiq nisbətlər verildi. Bunlardan daha dözülməz olan işlər qarşıya çıxdı. Onlar bu kimi üzlənirək xüsusiyyətləri Allaha da aid etdilər. Allahın kitabı Yahudilərin tarix kitabına və onların başına gələn hadisələri əks etdirən dastanlar məzmunəsinə çevrildi. Bu iş elə bir səviyyədə aparıldı ki, Yahudi böyükləri müqəddəs kitabın mühüm əqidəvi bəhslərini, o cümlədən məad və s. əqidələr barədə olan mətləbləri ortadan qaldırdılar. Bütün bunlar azmış kimi Yahudi qövminin firqələrə parçalanması ilə müqəddəs kitabdan, daha doğrusu müqəddəs kitabın nüsxələrində də ixtilaflar yarandı və firqələrdən hər biri kitabın bir hissəsini azaldıb artırır, digər bir hissələrini isə rədd və ya qəbul edirdilər. Bu kimi işlər nəticəsində şəriətin qorunması və ilahi hökmlər üçün müəyyən bir meyar təyin edilməsi mümkün olmadı. Düzgün və haqq əqidənin təyin edilməsi üçün heç bir imkan qalmadı ki, əgər Allahın bəndələri həqiqət və qurtuluş yolu ilə getmək istəsələr, heyrət və sərgəndançılıqla rastlaşırdılar. Belə bir vəziyyət şəriət sahibinə malik olan digər bir peyğəmbərin zühurunu tələb edirdi ki, bu da məhz Həzrəti İsa əleyhissalam oldu. İkinci cəhət isə Romalıların istilası idi. Miladdan 63 il əvvəl Fələstin Romalılar tərəfindən işğal edilmişdi. Bundan əvvəl isə Fələstin Yunanlılar tərəfindən işğal edilmişdi. Yunanistan elm, mədəniyyət və sivilizasiya mərkəzi olduğundan Fələstin əhalisi nisbətən din şəraitdə yaşaya bilmişdi. Yəni belə deyə Yunanistan Yunanlıların hakim olduğu dövrdə Fələstin əhalisi heç bir təzyiqə məruz qalmadan rahat şəkildə öz ərazilərində yaşayırdılar və öz ayinlərini davam etdirirdilər. Amma Romalılar Fələstini istila etdiyi vaxt yerli əhaliyə divan tutdular və cəmaatın çoxu bu təzyiqlər nəticəsində başqa ölkələrə köçməyə məcbur oldular. Həzrəti İsa'nın anadan olduğu vaxt Romalılar tərəfindən Fələstinə padişah təyin edilən Herodisi kəbir vəfat edir. Onun ölümündən sonra Fələstin ölkəsi üç oğul arasında bölüşdürüldü. Yahudiyə, Samirə hissələri böyük oğlu Yerusaləmə çatır. Cəlil gölü və Hərya ikinci oğlu Herodis Antipasa çatır. Cəlil gölünün şimali isə kiçik oğlu Filippə verilir. Ölkənin bölüşdürülməsi və üç qardaşın yerli cəmaatla çobad rəftarı nəticəsində Fələstində həzməlcilik artır, ixtişaşlar yaranır və təbii ki, bunun müqabilində
ölkənin hər bir yerində hakimiyyətə, yəni dövlətə qarşı üsyanlar bir-birinə əvəz etməyə başlayır. Yahudi qövmü məğlub edilmişdi və yadıların təzirləri altında olan qövüm kimi çox ağır və dözülməz şəraitdə yaşamağa məcbur idilər. Belə bir şəraitdə təbidir ki, məğlub edilmiş Yahudi qövmü mütəmadi olaraq Həzrəti Məsihin zühurunu gözləyirdi. Çünki Yahudilərin müqəddəs kitabının bir neçə yerində Həzrəti Məsihin zühuru müjdəsi verilmişdi. O cümlədən Davudun məzamirində 2-ci məzmurda 2-ci 7-ci ayələr, Əşiya Nəbi Peyğəmbərin kitabının 9-cu fəslinin 6-cı ayəsində, Hizqil Peyğəmbərin kitabının 32-ci fəslinin 23-cü ayəsində və 37-ci fəslinin 32-ci ayəsində məhz Həzrəti İsa əleyhissalamın zühuru barəsində məlumatlar öz əksini tapmışdır. Yahudilər inanırdılar ki, Həzrəti İsa Bəni İsrail qövmündəndir və bu qövmün xilası üçün zühur edəcəkdir. Buna görə də ən ağır və böhranlı şəraitlərlə üzləşsələr belə onun intisarını çəkirdilər. Belə bir şəraitdə Həzrəti İsa əleyhissalam Fələstin diyarında Bəni İsrail qövmü arasında dünyaya gəlib peyğəmbərliyə seçildi. Həzrəti İsa əleyhissalam Romalılar tərəfindən yenicə zəbt olunmuş torpaqlarda, yəni Romalıların ən gec işğal etdikləri Fələstin torpaqlarında dünyaya gəlmişdi. Həmin dövrdə Yahudilər olduqca arzu olunmaz bir şəraitdə, bir şəkildə yadırlilərin hücumları və eyni zamanda istilası altında yaşamağa məcbur idilər. Roma İmperiyasının onlara göstərdikləri təzyiqləri olduqca kəskin idi. Onlar belə deyək, Romalılar tərəfindən ağır işgəncələrə məruz qalırdılar. Fələstinin müxtəlif bölgələrində heç bir nəticə verməyən qiyamlar və hərəkatlar baş verirdi. Həzrəti İsanın hərəkatı da ilk illərində mərkəzi hökumət tərəfindən əzildi. Amma o Həzrətin şagirdləri dəmir, iradə və qorxmazlığı nümayiş etdirərək bu dinin yayılması yolunda böyük səylər göstərdilər. Bu hərəkatdan öncə olan digər hərəkatların pərakəndə qüvvələri bu dinin içərisində əriyərək yox oldular. İslam tarixi dini mənbələrdə, daha doğrusu dini mənbələrdə Həzrəti İsa'nın zühuru barəsində verilən məlumatlar da öz əksini tapmışdır. Əvvəlki dərslərdə qeyd etdiyimiz kimi dünyada bir neçə din qrupu vardır. Bunlardan biz qeyd etdikdə İbrahimi dinlər, Hind və Çin dinləri və s. qruplar haqqında sizlərə məlumat verdi. Məhz səmavi din olan Yahudilik, Xristianlıq və İslam dini İbrahimi dinlər qrupuna daxildir və bu dinlərin ən tanınmışıdır. Digər dinlər də zühur olmalarının onların meydana çıxmalarından öncə xəbər verilməsini iddia edirlər. Xristianlar da lap qədim zamanlardan Həzrəti İsa'nın zühur etməsi barəsindəki xəbərin öncədən verilməsini Yahudilərin müqəddəs kitabı sayılan Əhdi Ətikdə tapmağa çalışmışlar. Əhdi Ətikin heç bir yerində İsa İbni Məryəmin adının qeyd olunmamasına görə Xristianlar öz məqsədlərinə çatmaq üçün bəzi yeniliklər aparmışlar və belə deyək, başqalarına aid olan öncədən verilən xəbərləri məhz Həzrəti İsa'ya aid etməyə çalışmışlar. Bu metod Matta İncilində çox gözə çarpır və bəzi iddialara əsasən Matta bu İncili Yahudiləri dəvət üçün yazmışdır. Mattanın özü də belə deyək, Həzrəti İsa'nı görən yaxın həvarilərdən biri olmuşdur. Xristianlar bu qeybi xəbərlərin əksəriyyətini Həzrəti İsa'nın çarmığa çəkilməsi ilə əlaqələndirməyə çalışırlar və onların bu iddiası Quran-ı Kərim tərəfindən səhv məlumat kimi dəyərləndirilmiş və təsib edilmişdir. Allah Teala Quran-ı Kərimdə belə buyurur. Onların lənətə düşər olmalarının bir səbəbi budur. Biz Allahın elçisi Məryəm oğlu İsa Əl-Məsihi öldürdük demələridir. Halbuki onlar İsa'nı nə öldürdülər, nə də çarmığa çəkdilər. Onlarda yalnız belə bir təsəvvür yarandı. Bu haqlı ixtilafda onlar onun, yəni şəxsin öldürülməsi barəsində əlbəttə şək şübhə içərisindədirlər. Onların buna dair heç bir məlumatı yoxdur. Onlar ancaq zənnə qapılırlar. Həqiqətdə onu, yəni Həzrəti İsa'nı öldürməmişlər. Yəni, indinin özündə də Xristian aləmində, Xristian mənbələrində qeyd olunur ki, Həzrəti İsa əleyhissalam məhz onun düşmənləri tərəfindən şəhid edilmişdir
Və hal-hazırda da onun qəbri məhz Qüds ətrafındadır, Fələstindədir. Hətta tarixdə məşhur olan səlib yürüşləri, bildiyimiz kimi səlib yürüşləri 1096-cı ildən 1270-ci ilə qədər davam etmişdir. O 8 məşhur xas yürüşü var ki, səlib yürüşü var ki, məhz bu səlib yürüşünün də əsas səbəblərindən biri məhz müsəlmanların əlində olan Qüds şəhərini, eyni zamanda Həzrəti İsa'nın müqəddəs məzarını müsəlmanlardan geri almaq iddiası olmuşdur. Amma Quranın özü həmin bu, yəni Həzrəti İsa əleyhissalamın şəhid edilməsini, Həzrəti İsa əleyhissalamın qəbrinin Qudüsdə olması iddiasını tamamilə inkar edir. Düzdür, indi özündə də demək olar ki, xas yürüşlər davam etməkdədir. Yəni İslam dünyasına qarşı, İslam dövlətlərinə qarşı aparan elə mübarizələr, təbliğatlar bir növ müharibə yolu olmasa da, belə deyək, elmi yolla aparılan bir səlib yürüşü adlandırıla bilər. Xristianlar belə deyək, hələ də bu iddiadadırlar ki, məhz İsa əleyhissalamın qəbri məhz Qüdüsdədir. İlahi dinlərə baş əyənlər öz dini etiqadlarına əsasən Allah elçilərinin tarixdə mövcud olmasına tam yəqinliklə inanırlar. Amma dini etiqadı olmayan bəzi alimlərin problemlərindən biri də məhz peyğəmbərlərin tarixdə mövcud olması barədədir. Bu baxımdan Həzrəti İsa əleyhissalamın da həyatda olub, tarixdə olub olmaması barədə indin özündə də fərqli fikirlər irəli sürülməkdədir. Artıq 200 ildir ki, alimlər Həzrəti İsa'nın tarixdə mövcud olub-olmaması barəsində mübahisələr aparırlar və bu məsələyə tərəddüdlə yanaşırlar. Doğrudan mı İsa mövcud olub? Xristianlığın banisinin həyatı insanların üzləşdikləri qəm-qüssədən əmələ gələn utopik düşüncələr, arzular və ümidlərdirmi? Onun hekayəsi müşriklərin tanrılarının əfsanələrinə bənzəyirmi? 18-ci əsrdə Həzrəti İsa'nın məsələsinin və hekayəsinin əfsanə olması barədə bəhs olunurdu. Həmin əsrdə növbəti dəfə İsa'nın həyatını tənqid atəşinə tutan 1727-1768-ci illərdə Hamburg Universitetinin Şərq dilləri üzrə müəllimi Professor Hermann Samuel Reimarus daha irəli getmişdir. Hətta 18-ci əsrdə belə artıq sübutə yetirilmiş sayılan və cəmiyyətdə tam təsdiqlənmiş inanclara qarşı çıxmaq olduqca qorxulu idi və Reimarus həyatda olarkən öz yazılarını çap etdirməyə cəsarət etmədiyindən onun yazılarını onun ölümündən sonra Lessig adlı bir şəxs çap etdirmişdir. Reimarus onunla eyni zamanda yaşayan filosofların deisti baxışlarını qəbul edərək möcüzələrin mövzuluğunu qəti şəkildə rədd etmişdir. O, müqəddəs kitabı azad şəkildə tənqid edərək İsa'nı məsihalıq iddiası ilə çıxış edən, bəzi vədlər verməklə ətrafına bir qrup insan toplayan bir şəxs kimi qələmə vermiş və ölkənin güc strukturları ilə üzləşərkən qətli yetirildiyini bildirmişdir. İsa'nın davamçıları öz arzularına çatmaq üçün onun cənazəsini uğurlamışlar, onun yenidən dirilərək geriyə qayıtmaq şəkayəsini qurmuşlar və kilsə yaratmışlar. Reimarus'un öz baxışlarından əldə etdiyi nəticə böyük qəzəb dalğasının yaranmasına səbəb oldu və onun ölümündən sonra əsərlərini çap etdirən Lessig üçün də böyük problemlər yarandı. Bu nailiyyətlər bir sıra araşdırmalardan sonra tamamlanmışdır. Hətta fikirlərin üstündən xətt çəkilmişdir və cəmiyyətdə olan qəzəbin yatmasından sonra həmin bu ortaya qoyulan, yəni İsa əleyhissalam haqqında irəli sürülən iddialar ümumiyyətlə ortadan qaldırılmışdır. Reimarus'dan sonra möcüzələrin faydası məsələlərini irəli sürən və xristianlığın köklərini araşdıran bir neçə yazıcı meydana çıxdı, amma onlar düşüncə nöqteyi nəzərindən Reimarus'dan fərqlənirdilər. Bu yazıçıların əksəriyyəti universitetlərdə və digər dövlət idarələrində çalışırdılar. Onlar artıq cəmiyyətdə təsdiq olunmuş dinə qarşı hər bir fundamental addımı onların düşüncələri ilə üst-üstə düşmədiyini bildirirdilər. Onların nəzərincə İncil kitablarındakı möcüzəli ünsürləri kənara qoysaq, yalnız İsa'nın həyatı barədə möhtəbər mənbə qazanmış oluruq. Belə olduqda İsa'nı müasir dünya üçün ən böyük əxlaq müəllimi kimi qəbul edə bilərik. Belə tənqidçiləri rasionalistlər adlandırırdılar, yəni İncildəki hekayələri məntiq və ağıl yolu ilə çözmək istəyənlər, həll etmək istəyənlər.
Bundan sonra qeyd etdiyimiz kimi termin daha geniş və dərin mənada istifadə edilməyə başladı. Yəni rasionalistlər termini bu dövrdən etibarən geniş şəkildə ictimailəşdi və istifadə olunmağa başladı. Volney adlı bir alim 1790-cı ildə qələmə aldığı İmperatorluğun Xarabalıqları adlı əsərində bu şübhələri daha qabarıq formada gündəmə çıxartmışdı. Napoleon Bonapart 1808-ci ildə Almaniyanın tanınmış yazısı Veylandla görüşəndə ondan siyasət və müharibə barəsində heç nə soruşmadı. Bunun əksinə olaraq İsa'nın tarixdə doğrudan mövcud olub olmaması haqqında onunla həm söhbət oldu. Və belə deyək, bütün bu İsa Aleyhisselam haqqında, onun mövzulu haqqında, mövcud olub-olmaması haqqında deyilənlər, yəni insan təxəyyülündən başqa bir şey deyildir. Amma biz müsəlmanlar Allahın buyruqları əsasında, Quranın buyruqları əsasında, Həzrəti Məhəmməd Salavatullahın buyruqları əsasında, Həzrəti Məhəmməd Salavatullahın səhabələrinin buyruqları əsasında və məsum ümumların buyruqları əsasında tam əminliklə deyə bilərik ki, Həzrəti İsa əleyhissalam tarixdə olmuşdur, yaşamışdır, anası Məryəmdir, atası yoxdur. Yəni bu bildiyimiz kimi Allahın qüdrəti sayəsində Həzrəti Məryəm heç bir kişi ilə yaxınlıq etmədən Allahın möcüzəsi olaraq İsa əleyhissalamı dünyaya gətirmişdir. İsa əleyhissalam Allah tərəfindən sevib seçilən ululəzm peyğəmbərlərdən biridir və o Allahın əmirlərinə tabi olaraq insanlara haqq dinə dəvət etmişdir. Lakin bütün peyğəmbərlərin dövründə olduğu kimi Həzrəti İsa əleyhissalamın da dövründə onun dediklərini qəbul edənlər də olmuşdur, qəbul etməyənlər də olmuşdur. Çox təəssüf ki, digər peyğəmbərlərin dövründə olduğu kimi Həzrəti İsa'nın da dövründə Həzrəti İsa'nın dediklərini qəbul etməyənlərin sayı daha çox olmuşdur, yəni din düşmələri daha çox olmuşdur. Məhz onların çoxluğu, onların gücü sayəsində Həzrəti İsa əleyhissalam təzyiqlərə məruz qalmışdır və hətta Həzrəti İsa əleyhissalamı öldürmək belə fikrinə düşmüşlər, amma Allah Tala öz seçdiyi peyğəmbəri, sevdiyi peyğəmbəri zalimlərdən, din düşmənlərindən müdafiə qorumuşdur, onu öz dərgahına qaldırmışdır və Həzrəti İsa dediyimiz kimi indinin özündə də Allah dərgahında onun verdiyi nemətlərdən bəhrələnir, qidalanır, sağdır və inşallah ki Allahın əmrinə vaxt gələcəksə, Həzrəti İmam Zaman Əleyhisselam zuhur edəcək və Həzrəti İsa da onun ardınca zuhur edəcək. İkisi birlikdə din düşmələrinə qarşı mübarizə apararaq onları məğlub edib, haqq dövləti bərpa edəcəklər. Bugünkü dərsimiz bu qədər. İnşallah növbəti dərslərdə görüşmək ümidi ilə. Və səlamu aleykum və rəhmətullah.